Qoşulmama Hərəkatının sədri kimi biz maliyyə və humanitar yardımını 30-dan artıq ölkəyə çatdırdıq və bir sıra ölkələrə ödənişsiz biz bir sıra peyvənd dozalarını çatdırdıq. Həmçinin Ümumdünya Səhiyyə Təşkilatına donor kimi maliyyə yardımını ayırdıq. 10 milyon ABŞ dolları həcmində bu yardım təşkilata çatdırıldı. Qlobal səviyyədə apardığımız işlər bu kimi idi. Təbii ki, bu həmçinin dünyanın aparıcı dövlətlərinin məsuliyyətli yanaşması da bu məsələnin həllinə öz tövbəsini verə bilərdi.